Salam, hər vaxtınız xeyirli olsun. Masazırda mərkəzi yola yaxın, 1 nömrəli məktəbə yaxın, mərkəzi yoldan bir 200-250 metrə aralı məsafədə 3 otaqlı həyət evi satışdadır. Ev fundament qarkaz betonludur. Şəxsi evdir, sahibi tərəfindən satılır. Dörd bir tərəfi qoşa daşla tikilib, beton kəmərlidir. Həyəti Maşın giren həyəti var, 2 maşınlıq bir həyəti var. Hal-hazırda elə həyətdə elə maşın yerləşib, maşın var. 7-8 daş kürsülüdür. Evin yan tərəflərinə keçməyə yeri də var. Hər bir tərəfdən evə keçməyə yeri var, yəni yan tərəflərə. Zirzəmsini göstərəm. Evin zirzəmsi göründüyü kimi hündürdür. Yəni hər bir otaqların altına keçməyə yer var, müəyyən əşyaları yerləşdirmək mümkündür. Həyatda ev sahibəsi üzüm əkibdir, üzüm çardaq kimi düzəltmək istəyir buranı. Yəni belə bir şey var. Sonra kombi, həyatda kombini də göstərəm. Onu deyim ki, qaz, su, işıq daimidir. Su sayğacı artıq var, yəni evdə yaşayış var, yaşayışlı evdir. Kombisi işlək vəziyyətdədir. Buradan da evin yan tərəfinə keçmə yeri var. İndi isə evin içərisini keçək. Evin içərisini təqdim edim sizə biz hal-hazırda evdəyik. Evə daxil olduqda sağ tərəfdə geniş bir mətbəxi var. Otaqlar onu deyim ki, genişdir, işıqlıdır. Mətb mətbəx mebeli artıq hazırdır. Onu da qeyd etdim ki, evdə qiymətdən əlavə əşyalar da, yəni satıla bilər. Əşyalar da satılır. Yəni o əşyaları da çəkirəm ki, onları da diqqətlə baxasınız. Burda sizəsiz mətbəxi koridordan ayırmaq mümkündür. Yer saxlanılıbdır, ayırmaq olar. Mətbəxdən sonra deməli dəhlizdən keçdikdə sol tərəfdə geniş bir uzaq otaq yerləşir. Onu da qeyd etdim ki, evin otaqlarının hündürlüyü 3 metrdən artıqdır. 3 metr 40 sm, 50 smdir otaqların hündürlüyü ev 4 bir tərəfə qoşa daşla tişilib. Və qapı pəncərlərinin də üstündə qapı pəncərlərinin üstünə onu qeyd etdim ki, beton atılıbdır. Otaqda yəni qapının, pəncərlərin üstündən beton kəmər gedib. Əşyalar Nəbi əşyalar demək olar ki bu otaqdakılar istifadə olunmayıb, yalnız bir dəfə xeyr işdə istifadə olunubdur. Bura isə bir yataq otağı. Kombi gördüyünüz kimi hər bir otaqda kombi xətti var, kombi işlək vəziyyətdədir. Evə köçüləndə mebellər yeni alınıb. Bura isə ikinci bir yataq otağı. otaqlar həqiqətən də hündürdü. Sənəd qaydasında da çıxarış mülkiyyətdir, torpağında. Evin də sənədi çıxarış mülkiyyətdir. Bir daha qapıdan giriş, dəhliz, mətbəxi və sanitar qovşağı dəşəməsi betondur, metaq kaflidir, duş kabinası. Otaqlar genişdir, işıqlıdır, görək yəni, qeyd etdim. Ev başlanğıc qiyməti 61.000 manat deyilir. Real alıcılara endirim var. Sadəcə olaraq qiymətdən əlavə, əgər mebellər də yeni mebellərdir, kimsə almaq istəyərsə, onlar artıq əlavə qiymətə danışmaq mümkündür.